Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayrun nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve alihi tahirin. Selamun aleyküm ve rahmetullah. Hürmetli bacı kardeşler ve bizi izleyen daimi tamaşaçılar, hamınızı salamlayıram ve bugünkü dersimiz əqaid elmində Allah'ın subuti sifətlərindən olan Allah'ın mütəkəllim olması barəsindədir. Mütəkəllim bildiyiniz kimi Allah'ın danışan mənasında nəzərdə tutulur. Mütəkəllimdir, yəni Allah mütəal danışandır. Hər şeydən öncə bunu bilmək lazımdır ki, bütün alimlər, bütün müsəlman alimləri məzhəbindən aslı olmayaraq hamısı buyururlar ki, Allah mütəalın subut sifətlərindən biri mütəkəllim olmasıdır. Allah danışandır. Lakin burada iki cəhətdən ixtilaf var. Allahın kəlamından və danışmağından məqsəd nədir? Bu barədə ixtilaf var mötəzilələr, əşairələr, o cümlədə imamiyyələr arasında ixtilaf var. Yəni, əşairə ki, əqidə elmində və müsəlmanlardan bir firqə və bir məzhəbdilər kəlam elmində, onlar Allahın kəlamının həqiqətin tamam başqa cürə təfsir edirlər və təbii ki, bu təfsir və bu tərif imamiyyə və həmçin mötəzilələr tərəfindən məqbul tərif deyil. Və ona görə də bizə lazımdır əvvəl Allahın mütəkəllim olmağından məqsəd nədir bunu izah edək və onun dəlillərinə işarə edək. Və bundan öncə bu mətləbə də işarə edim ki, biz ki, keçən dərslərdə işarə olundu Allahın sifəti subutiyyəsinin bəziləri zati sifətlərdəndir, bəziləri fiili sifətlərdən. Təbii ki, imamiyyə alimləri, yəni şiyə alimləri Allahın mütəkəllim olmasın, Allahın fiili sifətlərindən bilirlər, zati sifətlərindən bilmirlər. Amma əgər biz başqa cürə məna etsək Allahın danışmağın, onun zatı sifətinə qaytarsa, təbii ki, burada mümkündür, nəzər fərq eləsin. Bəs buna əsasən diqqət yetirmək lazımdır. Allahın alim olması, qadir olması və həmçinin həy olması 100% Allahın zatı sifətlərindəndir, sifati, subutiyyə, zatiyyədəndir. Amma Allahın murid olması, Allahın iradə sifətində ixtilaf var idi. Bəzi alimlər zatı sifətə qaytarırdılar, bəziləri amma fiili sifətlərə, lakin bundan sonra bəzi sifətlər barəsindəki danışacağı bu Allah mütəalın sifati subutiyyi fiiliyyəsindəndir. Yəni Allahın fiili sifətlərindəndir. Baxmayın, subutidir, amma fiilidir. Yəni Allah mütəalın müəyyən bir fiilin nəzərdə tutduqda bu sifəti biz Allaha nisbət veririk. Bəs bunu əsasən Quran ayələrində və həmçin hədislərimizdə Allahın mütəkəllim olması açıq aydın şəkildə gəlmişdir. Elə bu səbəbdən də bütün alimlər, bütün İslam alimləri Allahın mütəkəllim olmasını qəbul edirlər. Lakin iki məqamda ixtilaf var. Biri mütəkəllimin, yəni necə deyirlər, Allahın kəlamından məqsəd nədir? Bunda ixtilaf ediblər və ikincisi də Allahın bu kəlamının qədim və hadis olması barəsində ixtilaf olub. Amma bizim alimlərimiz, mən bu tərifi Bab-ı Hadəşər kitabının şərhindən nəql edirəm və mötəzilərin tərifidir və bu mötəzilərin tərifin imamiyyədə təsdiq edir. Yəni, müsəlman firqələrindən ən azından iki dəstəsi, həm imamiyyə, həm mötəzilə bu tərifi qəbul edirlər. Buyururlar ki, kəlamdan məqsəd, yəni Allahın kəlamından məqsəd, Huvə ibarətun ənil xuruf vəl əsvatil mürəkkəbə tərkibən mufhimən. Kəlamdan məqsəd budur ki, bir neçə hərflərdən və səslərdən, tərkib tapmış səslərdən, hərflərdən ibarətdir ki, müəyyən bir mənanı bizlərə başa salır və bizlərə çatdırır. Və diqqət edirək, insan danışır, insan mütəkəllimdir deyəndə hansı məna zihnə gəlir? İnsan mütəkəllimdir, yəni o, ağzının vasitəsilə bəzi hərflərdən istifadə edərək və bu hərflər müəyyən sədanı insanların qulağına çatdıraraq müəyyən tərkib əsasında qurulur və müəyyən mənanı eşidənlərə çatdırır. İnsanlarda kəlam hansı mənayadırsa,
Allah barəsində də kəlamın həqiqəti odur. Lakin Allahın mütəkəllim olmağı ilə insanların mütəkəllim olmağında fərq var. Allah, biz insanlar mütəkəllimi, hal-hazırda ki, mən danışıram, dərs verirəm, səsimi eşidirsiniz. Mənim burada dilə ehtiyacım var, ondan sonra ağıza ehtiyacım var və bu səsləri ifadə etməyə ehtiyacım var. Əgər bunlar olmasa, mən məqsədimi sizə çatdıra bilmərəm. Lakin Allah mütəal ki, deyir ki, mütəkəllimdir, belə deyir ki, Allah mütəalına nə özü bilər, bizim kimi dili olsun, ağzı olsun, bunlar hamısı cisimdir, Allah da Allah cisim deyil. Bunlar hamısı mürəkkəbliyi çatdırır, Allah da Allah mürəkkəb deyil, inşallah Allahın sıfatı səlbiyyə barəsində dərsimiz olanda bu haqda geniş danışacaq. Pəs Allah mütəkəllim deyəndə məqsəd nədir? Allah mütəkəllimdir. Mənası budur ki, bizim alimlər buyurur ki, və mə'nə ənnəhu mütəkəllimun, biz ki, deyir ki, Allah Taala mütəkəllimdir, mənası budur ki, ənnəhu yucidul kəlamə fi cismin minəl əcsam. Allah mütəal kəlamı müəyyən bir cismdə icad edir və səs olaraq bunu müəyyən bir peyğəmbərə, müəyyən bir insana çatdırır, insanlar onu eşidirlər və müəyyən mənanı başa düşürlər. Allah mütəal Qur'an-ı Kerimdə Musa peyğəmbər haqqında buyurur ki, və kəlləməllahu Musa təklimi. Allah mütəal Musa peyğəmbərdən danışdı. Musa peyğəmbərdən necə danışdı? Elə bu baxımdan da Musa peyğəmbərin ləqəblərindən biri də kəlimullahdır, yəni Allahla danışan. Musa peyğəmbər ki, insanda danışmağı məlumdur. Allah mütəal ki, Musa peyğəmbərdən danışdı, necə danışdı? Onu da bizim kimi insanlara necə deyərlər, dilə, ağza ehtiyacı var? Yox, Allah Taala qadirdir. Öz məqsədini Musa peyğəmbərə və yaxud hər hansı bir peyğəmbərə çatdırmaq üçün müəyyən bir cisimdə, məsələn, tuba ağacında və yaxud da hər hansı bir ağacda müəyyən bir cisimdə, necə deyərlər, sədanı icad edir, Allah Taala buna qadirdir və insan da Musa peyğəmbər əleyhissalam ya digər insanlar onu eşidir və müəyyən mənanı başa düşürlər. Bəs bunu əsasən Allah mütəkəllimdir, lakin mütəkəllimdən məqsəd bu deyil ki, Allah mütəalə dillə danışsın, ağızla danışsın, yox, belə deyil. Əgər bunu biz Allaha nisbət versək, bu nöqsan əlamətidir, Allah təala möhtac olur, Allah təala cisim olur, Allah təala mürəkkəb olur, bir halda ki, bunların heç biri Allahda yoxdur. Allah mütəalə mütəkəllimdir, məqsəd budur ki, müəyyən bir kəlamı, müəyyən bir cisimdə icad edir və onu müəyyən bir insanlara çatdırır və insanlar da onu eşidəndən sonra başa düşürlər. Amma bu, necə deyərlər, mənan ki, biz dedik ki, Allah mütəal mütəkəllimdir və öz kəlamını müəyyən bir cisimdə icad edir. Bunun dəlili nədir? Dəlili aydındır. Bu cürə, əd-dəlilu ələ ənnəhə mütəkəllimun. Bu ki, bizdir, Allah da mütəkəllimdir, əlbəttə bu məniyə. Məqsəd budur ki, dəlili budur ki, ənnəhu əmrun mümkünun. Bunu icad eləmək Allah üçün mümkündür və Allahu Teala qadirun ələ kulli mümkünat. Allah mütəal da bütün mümkün olan şeylərə qadirdir. Necə ki, Allahın qüdrət sifəti barəsində danışdıq. Amma əşairənin nəzəri. Əşairənin nəzəri budur ki, baxmayaraq onlar deyirlər ki, Allahın mütəkəllim sifəti bir dənə zati sifətlərdəndir, qədim sifətlərdəndir. Buyurur ki, innəhu mənən qədimun, yəni Allahın mütəkəllim sifəti bir dənə qədim bir mənadır. Yəni bunun mənası la hadis. Hadis deyil, qədimdir. Amma biz ki tərif etdik, İmamiyyənin əzizlərin nəzərinə çatdırdıq, o bəhsə əsasən Allah mütəalın mütəkəllim sifəti hadis idi. Yəni, Musa Peyğəmbərin zamanında kəlamı icad edir. Həzrəti Peyğəmbər, Həzrəti Muhammed sallallahu aleyhi və səlləmin zamanında bir kəlamı icad edir, onu Peyğəmbərə çatdırıb, olur hadis, qədim deyildir. Lakin əşairənin nəzərində bu məna qədimdir, hadis deyil, özü də qaimun bizatihi və qaim də Allahın zati ilə. Əlbəttə, mən müraciət etdim bu əşairənin nəzərinə. Onlar Allahın bu kəlamını elə tərif edirlər ki, hətta özləri də, necə deyərlər, başa düşmür. Deyirlər ki, Allahın kəlamından məqsəd nə əmir deyil, nə bir xəbər deyil, nə istifham deyil, nə nəhi deyil. Yəni, səlbi bir məna edirlər və bizim alimlərimiz də onların cavabında deyirlər ki, siz kəlamı elə bir tərif edirsiniz ki, biz onu təsəvvür edə bilmirik. Əgər düzgün təsəvvür etsək, sonradan biz baxarıq ki, bu mənanı təsdiq etmək olar yoxsa olmaz. Amma bu əşairələr, Allahın kəlamını elə tərif ediblər ki,
heç bir insana, yəni ananızını imamiyyə alimləri belə buyururlar ki, onlar üçün təsəvvür olunmazdır, təsəvvür olunmayan şeyi heç vaxt təsdiq də etmək olmaz. Deyirlər ki, ət-təsdiqu fər'u təsəvvür. Təsdiq təsəvvürə bağlıdır. Əgər təsəvvür olunarsa, ondan sonra təsdiq oluna bilər. O da mümkündür olmasın. Yəni, əgər insan bir şey ki, təsəvvür etdi, təsəvvür edəndən sonra deyə bilər ki, bəli, bu düzdür, yoxsa düz deyil. Əlbəttə, düz olsa da, düz olmasa da bu təsdiqdir. Amma mümkündür, əvvəl mən bir cürə təsəvvür edəm, ondan sonra mən fikirləşəndən sonra onun əksi isbat ola və onu mən qəbul etməyəm. Bəs bunu əsasən əşairənin nəzəri bu barədə qəbul deyil. Bəs bunu əsasən Allahın kəlamından məqsəd budur ki, Allah müta'al müəyyən bir cisimdə səda icad edir və insanlar onu eşidir və müəyyən mənanı da başa düşürlər. Bəs bunu əsasən Allah mütəallinin mütəkəllim sifətində qədim və yaxud da hadis olmağı da bizim əlimizə gəldi. Əşairənin nəzərinə əsasən Allah mütəallinin sifəti qədim olur, amma imamiyyənin şiə alimlərin nəzərinə əsasən Allah mütəallinin mütəkəllim sifəti hadisdir. Burada tarixi bir ixtilaf da var, mən qısa surətdə işarə edirəm və imamlarımız da bu tarixi ixtilafdan öz şiələrini necə deyərlər, qoruyublar, saxlayıblar və buyurublar ki, bu bəhsə daxil olmayın. Bəziləri Allahın mütəallim bu kəlam sifəti barəsində elə ixtilaf etmişlər ki, bir sıra insanlar zindana düşüblər, bir sıra insanlar öldürüblər. Bu bəhsə aparıblar Quran üstünə, çünki Quran bizim etiqadımıza əsasən Allahın kəlamıdır. Bir sıra alimlər, həmbəlilər deyiblər ki, Allahın kitabı olan bu Quran Allahın kəlamıdır, özü də qədimdir, hadis deyil. Bəzilər bu nəzəriyyənin əksini qəbul ediblər və burada hakimlər də meydana gəliblər, bir sıra insanları öldürüblər, bir sıra insanları, necə deyərlər, zindana salıblar. Amma imamlarımız bu barədə, hətta İmam Rıza əleyhissalamdan bu barədə soruşduqda öz səhabəsini çəkindir. Bu barədə danışmayın. Lazım olan şeylərin barəsində danışıram. Allah mütəalın bu Qur'anı Peyğəmbərimin zamanında vəhy olunub əziz Peyğəmbərimizə. Və təbii ki, bu da nədir? Hadisdir. Bu ləfslər ki, vardır, bu ki, icad olunub Cəbrailin vasitəsi ilə, ilham vasitəsi ilə, necə deyərlər, dəfətən, vahidətən əziz Peyğəmbərimizin qəlbinə ilham olub, bu hadisdir. Bunun üçün Qurandan da ayələr vardır, hədislər də vardır. Lakin bu ixtilafı o qədər böyüdüblər ki, səbəb olub ki, bəzi insanlar yersiz yerə ölsünlər və bəzən yersiz qanlar tökülsün. Məsələn, mən burada qeyd eləmişəm, əhli hədis və həmbəllərin nəzəriyyəsi budur ki, Quran hadis deyil və Allahın bu kəlamı məxluq deyil. Necə deyərlər? Allahın özü necə qədimdirsə, Allahın özü necə xaliqdirsə, əvvəldən olubsa, Allahın bu Qur'anı da elə həmişə olub. Bir halda ki, belə deyil. Əhməd ibn Həmbəlin nəzəri budur. Amma mötəzilənin nəzəri, o cümlədən imamiyyənin nəzəri budur ki, əl-qol bi xəlqil Qur'an. Qur'an digər məxluqatlar kimi Allahın məxluqatıdır. Məncə, bura qədər Allahın kəlamında olan bəhs kifayət edər. İnşallah imamlar bu barədə nə buyurub, gələn dərsimizdə işarə edərik və Allahın başqa sifətləri barəsində də danışarıq. İndi hamınızı Allaha tapşırıram. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.